Salam əziz dostlar. Sokrat haqqında söhbətimizə davam edirik. Deməli, Milet adlı bir şair Sokrati məhkəməyə verib. İttihamnamədə deyilir ki, Sokrat cəmiyyətin əxlaqını pozur, dövlətin tanrılarına inanmır, yerlərin, göylərin işlərinə qarışır və s. Milet bütün bu ittihamlarına görə Sokrata ölüm hökmü tələb edir. Əvvəlki söhbətimizdə əsasən Sokratın şəxsiyyəti barədə danışdıq və nəhayət o yerə gəldik ki, Sokrat ona qarşı edilən ittihamlardan özünü müdafiə nitqinə başlayır. Möhtərm dostlar, mən burada həmin nitqin hamısını oxumaq fikrində deyiləm, amma məsələnin mahiyyətini anlaya bilməmiz üçün həmin əsərdən geniş iqtibaslar gətirəcəyəm. Bu böyük tarixi hadisənin xəyalən olsa da iştirakçısı olmaq açığını mənə çox böyük zövq verir. Təsəvvür edin, 2500 il bundan əvvəl bir məhkəmə qurulmuş. Orada hadisələrin iştirakçısı olan Plat Platon adlı bir şəxs bütün bu məhkəmə prosesini qələmə almışdır. İndi biz həmin məhkəmədə dünyanın ən müdrik insanı hesab edilən Sokratın özünün müdafiə nitqini dinləyəcəyik. Ölümün öldürə bilmədiyi bu insanla yenidən biz tanış olacağıq. Deyilənə görə həmin məhkəmədə 530 nəfər iştirakçı olmuşdur. Sokrat həmin məhkəmədə nitqinə belə başlayır. Başqa zamanlarda, başqa yerlərdə necə danışıramsa, burada da eləcə danışacağam. 70 yaşını ötmüş bir adamın təmтараqlı sözlərlə danışması gülünc bir işdir. Odur ki, siz mənim sözlərimin şirinmi, acımı olduğuna deyil, doğru olub-olmadığına baxın. Öncə məni köhnədən ittiham edən edənlərə cavab vermək istəyirəm. Bu adamlar o burada bəzi adları çəkir. Sizləri inandırdılar ki, guya mən yerlərin, göylərin işinə qarşıram, guya mən yanlışı doğru kimi göstərməyi bacarıram. Doğrusu ən çox qorxduğum adamlar bunlardır. Onlar mənim haqqımda o bilgindir, o müdhlukdur deyə yalan xəbərlər yaydılar. Daha qorxunclusu da budur ki, onlar mənim bilgin olduğuma sizi inandıra bilmişlər. Məsələ burasındadır ki, Mən özümü bu ittihamdan xilas etmək üçün bu yalanı yayanları buraya gətirə bilmərəm, çünki onlar ölmüşlər. Nə də bu böyüklükdə ittihamı bu qısa vaxt içində üstümdən qaldıra bilmərəm. Bu millet məni nə ilə ittiham eləyir? Deyir ki, mən tanrıların işinə qarışıram, gənclərin əxlaqını pozuram. Guya mən pul müqabilində dəşlər verirəm. Bunlar əsassız söhbətlərdir. Çünki mənim pul ilə satıla biləcəyi bir bilgim yoxdur. Əgər olsaydı, özümə şərəb bilərdi. İndi deyəcəksiniz ki, o da yox, bu da yoxsa əgər bəs bu məhkəmə nə üçün quruldu? Deməli sən hər kəsdən fərqli bir iş etmisən ki, buradasan. Ona görə də söylə görək ey Sokrat, sənin bu bədnam şöhrətin haradan çıxdı? Sokrat sualı da özü qoyur, cavabı da özü verir. Ey Afinalılar, bilin ki, bu şöhrət məndə olan bir bilgin əlamətidir. Bu elə bir bilikdir ki, onu hər kəs əldə edə bilər. Bunun necə bir bilik olduğunu sizə deyəcəyəm, amma yerin göyün sirrlərini bilməyimə gəldikdə isə, bunu deyənlər yalan danışır, mənə böhtan atırlar. Sokrat burada nəyi bilib bilmədiyi barədə başına gələn bir hadisəni danışır. Deməli, Sokratın dostlarından biri Delfə gedərək dünyada ən müdrik adamın kim olduğunu soruşur. Orada tanrı sötçiləri ona deyirlər ki, Sokratdan daha müdrik bir adam yoxdur. Bunu gəlib Sokrata deyirlər. Sokrat özündən daha bilici, daha müdrik bir adam axtarmağa başlayır. Ondan ötürü ki, Delfə gedib orada Allah sözçülərinə deyin ki, budur məndən daha müdrik olan adam. O bu məqsədlə əvvəlcə adı çıxmış, ölkəni idarə edən, yüksək vəzifəli vəzifə sahiblərinin yanına gedir. Onları danışdırır, görür ki, onlar bir şey bilmirlər. Üstəlik də elə bilirlər ki, nə isə guya bilirlər. Sokratı bu məsələ çox düşündürür. Axı nə üçün tanrılar Sokrat demişlər? Axaməndə belə bir bilik yoxdur deyir. Bəs bununla tanrı nə demək istemişdir? Axı tanrılar yalan söyləməzlər. Sokrat deyir, çox çalışdım, çox düşündüm. Biliciyəm deyənlərin, ozanların, şairlərin, sənətkarların yanına getdim. Onları sorğuya çəkdim. Gördüm ki, onlarda həqiqətən mənim bilmədiyim bir çox şeylər var, amma onlar sadəcə öz sənətlərini bildikləri üçün onlara elə gəlir ki, başqa şeyləri də bilirlər. Nəhayət belə qərara gəldim ki, mənim üçün ən yaxşısı olduğum kimi qalmağımdır. Olduğum kimi qalmağım bax bu olduğun kimi görün göründüyün kimi, kimi ol sözü həmin Sokrata aiddir. Sokrata verilən ölüm hökmünün də səbəbi məhz bu idi. Yəni hədsiz dürüst olması idi. Həzrəti Əli Əli haqqında da belə bir söz var. Onun deyirlər ədalətinə insanlar dözmürdülər. Sokrat da belə bir insan idi. O sözünə davam eləyir. Deyir bəs tanrılar Ən müdrik Sokratdır deməklə nə demək istəmişlər? Bəlkə o bu sözü ilə insan biliyinin bir şey olmadığını demək istəmişdir. Sokrat burada yalnız bir söz gəlişidir. Yəni sizinizdən biri olaraq Sokrat. Yəni ey insanlar, əgər sizin ən bilikliğiniz Sokratdsa, onun da yalnız bir biliyi var, o da heç bir şeyi bilmədiyini bilməsidir. Amma dostlar, məncə burada məsələ tamamilə açılmır. Yəni nə üçün tanrılar Sokrat demişlər? Sokrat başqalarından nəyə ilə fərqlənirdi? O özü belə deyir: "Onlar bilmirlər, həm də bilmirlər ki, bilmirlər. Mən isə bilirəm ki, bilmirəm. Deməli, mənim mən bilmədiyimi bildiyim üçün onlardan daha bilikliyam." Deməli Allahlar bunu nəzərdə tutaraq demişlər ki, Sokrat sizlərdən ən müdriki müdrikidir. Çünki o digərlərindən fərqli olaraq bilir ki, bildiyi bir şey yoxdur. Sokratın müdrik olmasının dəlili də elə budur. Nəhayət Sokrat söhbətinin birinci qismini yekunlaşdıraraq deyir: Məni bu gün bu məhkəməyə çıxaran da həmin bilgimdir. Dostlar, burada bir kiçik haşiyə çıxacağam. Əslində baxılsa, Sokrati şərləyən elə bu inandığı tanrılar idilər. Sokrat tez-tez Zevsə and içir. Zevs haq haqqı üçün deyir. Deməli buradan belə çıxır ki, Sokrat da həmin tanrılara inanırmış. Burada tanrılar deyəndə əslində maqlar, kahinlər, qeyri-ezotrik biliklərə malik olan, eyni zamanda dövləti idarə edən şəxslər nəzərdə tutulur. Xalqı rahat idarə edə idarə etmək üçün öz göstərişlərini onlar tanrılar adından verirdilər. Sokrata qarşı edilən bu ittihamın biri də bu idi, deyirdilər ki, sən tanrıların işlərinə qarışırsan. Dostlar, bilirsinizmi? Sokrat üçün bu bilicilik adı, müdrülük adı nə üçün təhlükəli idi? Çünki çox bilən adamların Allah'a inanmadığına inanırdılar. Yəni bir adamın müdrük olması Allahsız olması mənasına gəlirdi. Bilgin adını Sokrata kim verdi? Həmin inandığı tanrılar. Sokrat deyir: "Ey millet, Sən iddia edirsən ki, mən gənclərin əxlaqını pozuram. Onlara pislik etməyi öyrədirəm. Amma kim özünə pislik istər? Sən istərsənmi? Millet cavab verir. Əlbəttə yox, istəmərəm. Belə olduğu halda əgər onlara pislik etməyi öyrədirəmsə, sabah onlar mənə də pislik etməzlərmi? Nə üçün onlara pislik öyrətdim ki? Bundan başqa Əgər desən ki, bu işi mən bilərək etmişəm, bu doğru olmaz. Sən özün dedin ki, heç kim özünə pislik istəməz. Deməli, əgər bu işi etmişəmsə, o zaman bilməyərək etmişəm. Bilməyərək edilən işi qanun günah hesab eləməz. Sən bundan ötürü məni məhkəməyə verib ölüm hökmü istəməli değildin. Doğrusu bu olardı ki, sən məni bir kənara çəkərdin. Ey Sokrat, bu doğru iş deyil deyəydin. Amma sən bunu, sən bunu etmədin, məni məhkəməyə bildin. Sən ittiham edirsən ki, mən tanrılara inanmıram və üstəlik gəncləri də onlara inanmamağı öyrədirəm. Mən ayın, günəşin, torpağın daş olduğunu dediyim üçünmü mənə yerlərin, göylərin işinə qarışırsan deyirsən? Ey dostum, Sən məni Anaqsaqormu hesab elədin, buraya çıxardın. Anaqsaqor Sokratın ustadıdır. Halbuki onun bu sözləri yazdığı kitabları teatr binasının önündə hər kəs 2 qəpəyə alıb oxuya bilər. Burada yazılanları mən də deyirəmsə, nə üçün cinayət sayılır? İnsan bir işi edərkən öləcəyini mi, qalacağını mı deyir? Bu iş doğrudurmu, yalandırmı, yanlışdırmı deyə düşünməlidir. Ölümün bir yaxşılıq deyil, bir pislik olduğunu kim söyləyə bilər? Bilmədiyimiz, bilmədiyimizi bilirmiş kimi zənn etməmiz utanılacaq bir şey deyilmi? Əgər mənə desəniz ki, bundan sonra filosofluq etməyəcəyinsə, heç kimi sorğuya çəkməyəcəyinsə söz versən, səni azad buraxarıq. Amma davam etsən səni öldürəcəyik. Bunun cavabında deyərəm ki: "Ey afinalılar, mən sizə deyil, yalnız tanrılara başaeyirəm." Onu da əlavə edim ki, nə qədər nəfəsim var, mən fəlsəfə öyrətməkdən vaz keçməyəcəyəm. Sizlər pula, paraya, vəzifəyə çox önəm verirsiniz. Mən isə bunun əksinə, ruhunuzu yüksəltməyə önəm verməyinizi tələb etmişəm. Bunu sizə öyrətməyə çalışmışam. Əgər günahım budursa, biri çıxıb mənim bu öyrətdiklərimdən zərər gördüyünü söyləsin. Əgər o desə ki, "Xeyr, Sokrat namusla, şərəflə yaşamağı deyil, başqa şeylər öyrədirdi." O yalan deyir. Əgər siz məni min kərə öldürsəniz də yolumu heç vaxt dəyişmərəm. Mən sizi yenə sorğuya çəkəcəyəm. Çünki bu mənim Bu çünki bu mənə Tanrının buyruğudur. Məni öldürməyin. Ona görə ki, siz bundan çox səadə görəcəksiniz. Mən Tanrı tərəfindən bu dövlətin başına qondurulmuş at milçəyəm. Sizi danlayıram, sancıram, yuxudan oyandırıram. Siz bir daha mənim kimi birini asanca tapa bilməyəcəksiniz. Ona görə də özünüzü məndən məhrum etməyin. Bəlkə də siz tanrı tərəfindən göndərildiyimə, göndərilməyimə bir dəlil istəyirsiniz. Əgər mən də başqaları kimi olsaydım, yəni tanrı tərəfindən göndərilməsəydim, sizin dərdlərinizlə bu qədər yaxından uğraşmazdım. Əgər sizlərə yol göstərdiyim, yardım etdiyim üçün sizlərdən pul para alsaydım, yenə bu hərəkətimin bir mənası olardı. Amma almadım. Ona görə də bu gün kimsə mənim kimdən isə pul, para, para aldığımı iddia edə bilmir. Bu sözümün doğru olduğunu sübut edən yetərli bir şahidim var. Yoxsul olmağım. Görürsünüz, mən yoxsulam. Dövlətdən bir vəzifə alıb oradan fikirlərimizi söyləmək imkanı varkən sizinlə ayrı-ayrı maraqlanmam, yol göstərməyə çalışmağım sizə bəlkə də qərib gələcək. Bu səbəbi mənə gələn Tanrı buyruğudur. Siz bilirsiniz, mən bu sözləri ta uşaqlığımdan bəri söyləyirəm. Məni siyasətə qoşulmağa qoymayan da həmin içimdən gələn Tanrı səsidir. Doğrusu da budur. Əgər siyasətlə məşğul olsaydım, yəqin ki, çoxdan öldürülmüşdüm. Əgər belə olsaydı, nə özümə, nə də sizə bir faydam dəyərdi. Doğrusu budur ki, Kim dövlətə qarşı gəlirsə, onun haqsız işlərinə qarşı çıxırsa, onun ölümündən qaçması mümkün deyil. Ona görə də mənim kimi birinin dövlət adamı deyil, sadəcə bir yurttaş olaraq qalması yaxşıdır. İkinci hissəni burada bitirdim, dostlar. Nə deyirsiniz? Davam edəkmi? Allahın amanında qalın. Siz bilərsiniz.